abunə ol. Bərdədə yanğın baş verib. Oxazın bölgə müxbiri xəbər verir ki, hadisə rayonun Alçadırlı kəndində qeydə alınıb. Ötən gün axşam saatlarında kənd sakini Aygün Kərimovaya məxsus 3 otaqlı ev yanaraq kül olub. Ev sahibinin sözlərinə görə, yanğın odun sobasının aşması nəticəsində baş verib. Ev bütün əşyaları ilə birlikdə yanıb.